Bakı şəhərində yoluxma tendensiyası vardır və regionlarla açılmalar olduğu təqdirdə bu regionlarda da yoluxmaların müəyyən dərəcədə artmasına öz təsirini göstərə bilər. Ona görə də kompleks şəkildə epidemioloji vəziyyət qiymətləndirilərək regionlara da gediş-gəlişin açılması məsələsinə təkrarən baxılacaqdır. Ölkə vətəndaşlarının xarici səfərləri məsələsinə gəldikdə Azərbaycan Hava Yolları xüsusilə də Bakı-İstanbul istiqaməti üzrə charter reyslərini həyata keçirir və bu reyslərin bugündən etibarən də daha əlavə 4 reys Azal və 4 reys Türk Hava Yolları olmaqla artılması nəzərdə tutulmuşdur. Burada əsas məqsəd ondan ibarətdir ki, xaricdə olan vətəndaşlarımızın gediş-gəlişi sərbəstləşdirilsin, onlar ölkəyə gələ bilsinlər. Həmçinin də xüsusi ehtiyacı olan və tibbi ehtiyacı olan və yaxud da müxtəlif biznes fəaliyyəti ilə əlaqədar vətəndaşlarımızın digər ölkələrə, o cümlədən də Türkiyəyə gediş-gəlişi təmin olunsun.